Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı Aytən Səfərova operativ qərargahın ötən gün keçirilən briefingini tənqid edib. Axşam az xəbər verir ki, o briefing zamanı Səhiyyə Naziri səlahiyyətlərini müvəqqəti icra edən Teymur Musayev təbibin departament müdiri Yaqut Qarayevanın maskadan istifadə etməməsini qınayıb. İkiniz də qapalı məkanda oturmuşsunuz. Niyə maska taxmamışsınız? Özləri niyə tibbi maska taxmırlar? Bütün yay maskada xəbərlər apardım, səsim çox aydın eşidilirdi deyə Aytən Səfərova bildirib. Rusiyanın xalq artisti Vladimir Kaçan 74 yaşında dünyasını dəyişib. Bir yaz Qafqazinfo-ya istinadən xəbər verir ki, aktyor yazıcı koronavirustan dünyasını dəyişib. Bu barədə müasir pyeslər məktəbi teatrının bədii rəhbəri Yusif Rahilhaus bildirib.